Hörmətli kanalımın bir izləyiciləri, hazırda Əsmi rayon məhkəməsində Milli Şura üzvü Gültəkin Hacıbəylinin məhkəmə prosesi keçilir və hazırda siz həmin prosesi canlı yayım olaraq izləyirsiniz. Yayımızı daha çox insana çatmaq üçün yayımızı bəyənib paylaşmağı unutmayın ki, ölkədə baş verənlərdən hər kəsin xəbəri olsun. Hazırda Gültəkin Hacıbəyli məhkəmədən çıxır. Beləcə Qazabızın Xalq Səhifəsi Partiyasının sədri Əli Kərimli siz görürsünüz. Medyaya yol verin, medyaya yol verin. Ay, tata var. Bize de yok. Ola, kirin hamı. Ne icaz verin? Biz tələsmə gözləyirəm, tələsmə gözləyirəm. Buyurun, təşəkkür edirəm. Buyurun. Başlaya bilərəmmi? Mən bir daha hər birinizə, burada olan hər kəsə təşəkkür edirəm. Media təmsilçilərinə, eyni zamanda bizim əqidə dostlarımıza. Məhkəmə ilə bağlı onu demək istəyirəm ki, ötən dəfə məlumat verildiyi kimi biz məhkəmə, Nəsim rayon məhkəməsinin bütün heyətinə etiraz vermişik. Çünki bu məhkəmədə dəfələrlə şəxsimlə bağlı ədalətsiz qərarlar qəbul edilib, övladımla bağlı, mənimlə bağlı, əmlakımla bağlı. Həmişə də məhkəmə bizim əleyhimizə qərar qəbul edib. Hətta o qədər ədalətsiz olub ki, bu qərarların bəzilərini Bakı Apellyasiya Məhkəməsi ləğv edib, Ali Məhkəmə ləğv edib, amma Nəsimi rayon məhkəməsində istisnasız olaraq biz haqsızlıq və ədalətsizlik görmüşük. Və bu baxımdan bu dəfə də həmin proses davam edir. Çünki bu işin icraata götürülməsi öz əsasız olub. Biz təsəvvür edin ki, Azərbaycan cinayət prosesual qanunvericiliyinə görə şəxsin xüsusi ittiham qaydasına ərizəni düzgün tərtib etməməsi və anket məlumatlarının saxtalaşdırılması icraata xitam verilməsi üçün əsasdır. Şəxs, mənim xüsusi ittiham qaydasında mübarəmdə şikayət verən şəxs Ankarada yaşayır, Türkiyədə yaşayır, amma sifarişlə Azərbaycanda işi icraata qəbul edirlər və adam da daimi yaşayış ünvanı olaraq, faktiki yaşayış ünvanı olaraq Bakı şəhəri, Abşeron rayonu Xırdalan şəhərini göstərir. Üzr istəyirəm, Azərbaycan Respublikası Abşeron rayonu Xırdalan şəhərini və konkret ünvanı göstərir. Eyni zamanda deməli, bizdə şəxsin Türkiyə vətəndaşı olmasına bağlı məlumatlar var. O məlumatlar hələ təsdiqlənmədiyi üçün mən onu rəsmi olaraq məhkəməyə təqdim edə bilmədim. Amma bu məsələdə məlum olursa, yəni artıq qarşı tərəfin məhkəməni aldatdığı, qanunvericiliyi aldatdığı üzə çıxır. Belə halda, yəni bu qədər ciddi qanun pozuntuları ilə siz bilirsiniz, mən qanunsuz olaraq saxlanılmışdım, ölkədə olmadığımı bilə-bilə barəmdə qanunsuz qərar qəbul etmişdilər. Ümumiyyətlə, əsas yoxdur bu işi qaldırmaq üçün, bu barəmdə cinayət təqibində başlatmaq üçün əsas yoxdur. Çünki bir iki sözdən söhbət gedir, hansısa bir istifadəçinin Facebook statusunun altında ki, şərtdən gedir. O şərt də silinib, həmin o Facebook profil sahibi tərəfindən status da silinib. O baxımdan absurd bir məsələdir. Aydındır ki, bu mənə, Milli Şuraya təzyiq xarakterli məsələdir. Amma prosesin gedişində özünüz gördünüz ki, nələr üzə çıxdı. Həmin şəxsin, o Leyla Böncünün doğrudan da Azərbaycanda deməli, etnik təfriqə yaratmaq məqsədi ilə, xalqlar arasında bölücülük yaratmaq məqsədi ilə çox aşağılayıcı, qanuna zid fikirləri, mən o barədə çox danışmaq istəmirəm və hətta onun Azərbaycan dövlətini, Türkiyə dövlətinə qarşı əsassız, qərəzli, ağır ittihamlar üzə çıxdı. O baxımdan, yəni bizim bugün etiraz, Nəsimi rayon məhkəməsinə etiraz verməkdən başqa ümidim bir yolumuz olmadı. Çünki biz ümid edirik ki, apellyasiya məhkəməsi bu yanlışları düzələcək, bu işin icraata qəbul olması kökündən yanlış olub. Bu xüsusi ittiham qaydasında bu şikayət ərizəsi icraata da götürülə bilməzdi ilk gündən. Yəni ona görə də məhz etirazımızı apellyasiya məhkəməsinə göndərmişik. Çünki apellyasiya məhkəməsi öz şəxsi təcrübəmə əsasən deyirəm ki, bir neçə dəfə mənimlə bağlı ədaləti bərpa edib. Amma Nəsimi rayon məhkəməsində mən heç vaxt belə bir halına rastlaşmamışam. Hörmətli xanımlar və bəylər, çox təəssüf ki,
Gültekin xanıma qarşı bu əsasız iddia və əsasız məhkəmə çəkişməsi uzanır, davam edir. Bunun özü əslində bir təzyiqdir. Əvvəlcə ola bilsin ki, çox böyük planlarla başlamışlar bu xüsusi iddiama. Amma prosesin gedişində bu proses bütövlükdə hakimiyyətin özünün ifşasına yönəldi. Əvvəla tam sübut olundu, Gültekin xanım hüquqi əsasları dedi, mən təkrarlamaq istəmirəm. Bu işi ümumiyyətlə icraata götürmək üçün heç bir hüquqi əsas yoxdur. İstənilən başqa bir şəxs eyni iddialarla, eyni qaydada sənədlərini tərtib eləyib təqdim eləsə Azərbaycan məhkəmələrinə o sənəd götürülməyəcək. Çünki çox ciddi səhvlərlə doludur bu iddialar və xüsusi ittiham qaydasında cinayət işinin başlanması belə bir əsassız iddialarla ümumiyyətlə mümkün deyil, bu özü artıq təzyiq xarakteri daşıyır. İkincisi, Azərbaycan hakimiyyətində ola bilər ki, kimlərsə ümid elədilər ki, bu prosesi siyasi prosesə çevirərlər. Özlərinin müəyyən əlaltıları vasitəsilə Azərbaycan müxalifətinə qarşı, prinsipial mövqedə olan Azərbaycan müxalifətinə qarşı, Milli Şuraya qarşı, güya xalqlara ayrı seçki münasibətlə bağlı müəyyən şübhələr yarada bilərlər insanlarda. Zaman keçdikcə o da alınmadı. Əksinə, bizə qarşı, Gültekin xanıma qarşı olan bu iddialar özü əsas yaratdı ki, biz də Azərbaycanda yaşayan xalqlarla bağlı gerçək fikirlərimizi böyük tribunalardan yüksək tirajla çatdıraq xalqımıza. Hal-hazırda biz, deməli bu situasiya əsas yaratdı ki, biz ümumiyyətlə Milli Şuranın, xalq cəbhəsinin gələcəkdə Azərbaycandakı xalqlara necə yanaşacağı ilə bağlı platformamızı da biz elan elədik. Bizim Azərbaycanda yaşayan bütün xalqlara münasibətimiz eynidir. Və bu eynilik əslində Qarabağ savaşında həm birinci, həm ikinci savaşda qan qardaşlığı ilə möhkəmlənib. Bizim Azərbaycanda yaşayan bütün xalqlar, türklər, talışlar, ləzgilər, avarlar, kürdlər, tatlar, lahıclar, ingloylar, bütün xalqlar heç biri fərq qoymadan canından keçib bu torpaqlardan ötürü. Hamı bu ölkənin hər qarışından ötürü canından keçir və ona görə kimsənin ixtiyarı həddi yoxdur ki, Azərbaycanda xalqlar arasında hansısa bir ixtilaf yaratsın. Və biz bu məhkəmə prosesində fikirlərimizi bütün xalqımıza çatdırdıq və Azərbaycan hakimiyyəti başa düşməlidir ki, başlatdığı bu proses artıq əks effekt verir. İndi artıq bu prosesin uzanmağı həm Gültekin xanımın hər dəfə təqsirsizliyini yüz minlərlə insana çatdırır, həm Azərbaycan müxalifətinin geniş dünya görüşü, o cümlədən Azərbaycanın gələcəyi ilə bağlı, Azərbaycanda yaşayan xalqlarla bağlı konsepsiyasının daha çox insana çatdırılmasına şərait yaradır. Ona görə də bu prosesi açığı nəyə görə uzadırlar, mən başa düşə bilmirəm. Azərbaycan hakimiyyətinin birinci dəfə deyil ki, belə qeyri-rasional hərəkətlərini görürük, özünə zərər vuran addımlar atırlar. Bu da həmin addımlardan biridir. Və yeri gəlmişkən, mən təəssüfümü ifadə edirəm ki, bugün Bəxtiyar Hacıyev də deməli, həbsdə saxlanıldı, 9 gündə aclıq eləyir, səhhətində ciddi problemlər var. Bütün dünya ona azadlıq tələb eləyir, biz də ona azadlıq tələb eləyirik xalq olaraq. Amma oran o məsələdə də hökumətin addımları, baxın, qeyri-rasionaldır. Həm Bəxtiyar bəy həbsdə saxlamaq, həm Gültekin xanıma qarşı bu məhkəmə prosesini uzada-uzada getmək. Nə var ki burada? Hüquqi əsaslar var. Artıq imtina eləyin bu cinayət işindən. Bitsin bu söhbət. Çünki onsuz da bumerang effekti ilə özünüzü vurur. Amma bu prosesi uzatmaq hamısı birlikdə bu merang effekti ilə Azərbaycan hakimiyyətinin özünü vurur. Azərbaycan hakimiyyəti özünün zorakı siyasəti ilə, repressiv siyasəti ilə dünyadan hər gündə bir az təcrid olunur. Və son hadisələr göstərir ki, çox təəssüf ki, Azərbaycan hakimiyyəti düşünülməmiş siyasəti ilə Azərbaycanı dünyaya qarşı qoyur. Çox təəssüf hiss ilə mən bunu deyirəm. Çünki təkcə Azərbaycan hakimiyyəti deyil təcrid olunan, Azərbaycandır təcrid olunan. Ona görə də mən növbəti dəfə Azərbaycan hakimiyyətinə səslənirəm, səhvi etiraf eləməkdən çəkinmək lazım deyil. Zərərin harasından qayıtsan kardır. Sizin bu son addımlarınız, indiyə qədər ki, repressiyalarınızın hamısı, o cümlədən son bu iki hərəkətinizlə təkcə Azərbaycana qarşı yox, Azərbaycanın marağı sizi az maraqlandırar, həm də sizin şəxsən öz qrup maraqlarınıza qarşıdır, özünüzə zərbə vurursunuz. Ona görə də Gültekin xanımdan da əl çəkin, bu cinayət işi bitməlidir, xitam verilməlidir, heç bir əsas yoxdur bu işə, Bəxtiyar bəy də azad edilməlidir və qarşıdan artıq 31 dekabr gəlir, dünya Azərbaycanlıların həmrəyliyi gün gəlir. Əslində, Azərbaycan hakimiyyəti anlamalıdır ki, onun üçün yaxşı fürsətdir ki, nəinki yeni həbslər etməsin,
köhnə, öncədən tutduğu siyasi məhbusları azad eləsin və Azərbaycan bir qədər rahatlayaraq 2023-cü ilə qədəm qoysun. Sağ olun, hamınız bu prosesi diqqətdə saxladığınızı görürüz. Əli bəy, bir sual vermək olar mı? Hazırda birazdan aksiya keçirəcək saat 3-də, lakin buna baxmayaraq Azərbaycan Xalq Cəbhəsinə daxil olmaqla bir neçə fəallar artıq həbsdə saxlanılıbdır. Buna bağlı nə deyə bilərsiniz? Azərbaycanda artıq sərbəst toplaşma azadlığı tam olaraq qadağan olunub. Xalq Cəbhəsinin bir çox funksionerləri gecədən artıq saxlanılıblar. Bir çoxlarının evinin qarşısında artıq polis postları qoyulub. O cümlədən digər ictimai siyasi fəalların da həmin aksiyaya gələ bilməməsi üçün profilaktik tədbirlər görülür. Və Azərbaycan hakimiyyəti artıq utanmır dünyadan nümayiş etdirməyə ki, o polis himayəsində olan bir rejimdir, polis rejimidir. Baxın, hər yerdə, bugün orada apellyasiya məhkəməsində, bugün burada, bax, indi biraz hündürdən kameranı qaldırsaq, orada polis avtobusunu görüb çəkə bilərsiniz. Deməli, hər yerdə çox güclü şəkildə polis iştirakı, hər yerdə polis iştirakı, hər şey qadağa üzərində, hər şey represiya üzərində. Başa düşmürlər ki, onsuz da dünyadakı qlobal dəyişikliklər bütün tək adam hakimiyyətlərinin sonunu gətirəcək. Biraz artıq represiya, xalqa qarşı biraz daha böyük pisliklə. Tutaq ki, hakimiyyəti bir neçə ay uzatdın öz təbii ömründən. Nə verir ki bu? Ona görə Azərbaycan xalqı ilə qarşı durmaya getməyə dəyərmi? Ona görə bütün dünyadan təcrid olunmağa dəyərmi? Ona görə də hesab edirəm ki, səhv yoldadılar, o cümlədən aksiyaların qarşısını almaqda aşırı polis gücündən istifadə eləməkdə də səhv yoldadılar. Bunların hamısı əminəm ki, müvəqqətidir, keçəcək. Azərbaycan böyük bir açılımın ərəfəsindədir. Sağ olun. Çox şükür. Sağ olun. Hər birinizə minnətdarım. Hörmətli izləyicilər, hazırda siz Milli Şura üzvü Gültəkin Hacıbəylinin məhkəmə prosesini izlədiniz. Siz tərəflər arasında sülhü istəyirsiniz? Əlbəttə istəyirəm. Gültəkin Hacıbəyli özü üzr istəməlidir, Leyla xanım. Kimsəsi yox, məhz özü üzr istəməlidir. Özü üzr istəməyincə bu proses gedəcək. Ümumiyyətlə, məhkəmədən hansı qərarın çıxmasını gözləyirsiniz? Biz ümumiyyətlə istədik sülh olsun, amma beləncələ məhkəmədən ədalətli qərar etsin. Yəni, bugün Respublikada özünə talışlara separatçı demək adi hal almasın. Sağ olun. Başqa danışmaq istəyən var? Yox, etəcək. Yox, çox. Sağ olun. Hazırda siz qarşı tərəfi, qarşı tərəfi də dinlədiniz. Fikirlərinizi alaq. Bu məhkəmə prosesləri ilə bağlı düşünürsünüz? Yəni, nə vaxt etdi bu təqiblə davam edəcək? Əli bəy, indi açıqlamasında da dedi, sadəcə olaraq bunların bu Azərbaycan hakimiyyətinin etdikləri deyək ki, bir neçə ay bunların ömrünü uzada bilər, hakimiyyət ömrlərini uzada bilər. Mən hesab edirəm ki, yersizdir. Belə primitiv, uşaq oyununa bənzəyən oyunlardan Azərbaycan hakimiyyəti əl çəkməlidir. Bu siyasi motivlərlə həbs olunan insanları azadlığa buraxmalıdır. Bugünkü, təbii ki, Gültəkin xanımın məhkəmə prosesi də qondarma məhkəmə prosesidir. Əvvəllər silah qoyurdular, narkotik qoyurdular, cibirlərinə tank qoyurdular, top qoyurdular, adamların cibindən çıxırdı, amma indi dəyişiblər, metodu dəyişiblər, amma çox gülməli, gülünç bir vəziyyət, bir görünüş yaradırlar. Azərbaycan hakimiyyətinin bütövlükdə imici bu şəkildədir. Çox xırda, primitiv oyunlarla istəyirlər ki, öz hakimiyyət ömürlərini uzatmaq üçün insanları şərləsinlər, həbs eləsinlər. İndi keçiblər xüsusi iddia əsasında məhkəmə proseslərinə. Görün, neçə adamları son dəyəki bir il müddətində neçə adamları, neçə siyasiləri, tanınmış siyasiləri və mətbuat işçilərini həbs ediblər belə primitiv oyunlarla xüsusi iddialar nəticəsində. Əslində, həmin xüsusi iddialara baxırsan, yoxdur, orada bir cinayət tərkibi yoxdur. Amma bunlar həbs ediblər, güya ki, insanları qorxudurlar, fəalları qorxudurlar, cəmiyyəti qorxudurlar ki, insanlarda bir xof yaransın. Təbii ki, bu xof artıq bunların hərəkətləri xofun yaranmasına xidmət eləyə bilmir. Mən hesab edirəm ki,
Azərbaycan hakimiyyəti artıq belə primitiv oyunlardan çəkinməli, yeni şeylər fikirləşməlidir. Bu şəkildə olmaz. Bir demokratik açılım olmalıdır ki, insanları razı salsınlar və bunların hakimiyyətinin ömrünü uzatmaq yolu, yeganə yolu budur. Azərbaycan da demokratiya olsun, Azərbaycanda insan haqları qorunsun, azadlıqlar qorunsun, təmin edilsin ki, insanlar da razı qalsınlar və bunların hakimiyyəti bir davam eləsin. Bunlar bu şəkildə tutmaqla, boğmaqla, insanları represiya eləməklə, qorxu mühitini yaratmaqla bu ömürlərini uzada bilməyəcəklər. Bunlar şəksizdir. Bütün dünyada gedən o proseslərdə, o təcrübələr də göstərir ki, bunlar əhəmiyyətli bir şeydir və bunun çox qısa bir müddəti var. Bu müddətdən sonra heç işləməyəcək bu. Ona görə də Azərbaycan hakimiyyətinə bir tövsiyə verdim, məsləhət verərdim ki, hər halda hakimiyyətin başında oturanda mən yaşca xeyli böyüyəm. Yaş etibarından mən məsləhət verməyə də bir haqqım çatır, bir axsaqqal kimi. Bir otursun, papağını qabağına qoysun, fikirləşsin. Bu şəkildə ölkə, dövlət, xalq, millət idarə eləmək olarmı? Hesab edirəm ki, olmaz. Yəni, bu yoldan çəkinmək lazımdır. Bu represiya yolu, həbs eləmək yolu, başqalarına işgəncə vermək yolu, öldürmək yolu yol deyil, bu xalqın yolu deyil. Sabahlar bu xalq səndən bunun hesabını sormaq istəyəcək. Onda hesab edirəm ki, sən cavab verə bilməyəsən. Cavab vermək imkanım olmayacaq. Cavab vermək üçün mütləq açılımlara getmək lazımdır, demokratik açılımlara getmək lazımdır. İnsanlara bir sərbəstliyi, azadlıq vermək lazımdır. İnsanlar bir nəfəs almaq imkanına malik olmalıdır. Azərbaycan hakimiyyəti insanlara sərbəst nəfəs almaq imkanını da yaratmaqda haradasa özünə problem hesab edir. Olmaz, belə olmaz. Düşünürəm ki, bunun çox yaxınlarda sonu çatacaq. Təşəkkür edirəm. Sağ olun, təşəkkür edirəm. Hörmətli izləyicilər, bizlərinizə görə hər birinizə təşəkkür edirik. Bizdən davam edin. Ən son məlumatları biz sizə verməyə davam edəcəyik. Yayımızı bəyənib paylaşmağı unutmayın.